الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على سيدنا محمد وآله الطاهرين اللهم صل على محمد وآل محمد ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من lisani yefqahu qavli. Bir daha xanım Zəhra salamullah aleyhanın şəhadəti münasibəti ilə hamınıza dərin hüzünlə başsağlığı verirəm. Allah bizi xanıma layiq olan əzədanlardan qərar versin. Amin. İki alim qardaşım çıxış etdilər. Allah inşallah elmlərinə, imanlarına bərəkət versin. Amin. Bizi bir-birimizə daha çox mehriban və qardaş eyləsin inşallah. Amin. İmam Baqir ağa buyurur: "Lemma vulidet Fatimatu salamullah aleyha avhallahu ila melekin." Xanım Zəhra dünyaya gələndə Allah mələk göndərdi. Bir mələkə vəhy etdi ki, Peyğəmbərə nazil olsun. Və Peyğəmbərə desin ki, fəsəmməhə Fatimə, xanımın adını Fatimə qoysun. Həzrət Peyğəmbər də fəsəmməhə Fatimə, onun adını, xanımın adını Fatimə qoydu. Sümmə qalə inni fətəmtükə bil-ilmi və fətəmtükə minət-təmd. Fatama sözü kəsmək mənasındadır. Uşaq ki, ananın südünü əmir, sonra ondan qırılır, kəsilir, dayandırır bu ana südünü, ona Fatama deyirlər. Xanımın adının mənasında buyururlar ki, xanım Zəhra salamullah aleyha elmlə dolu olan cəhalətdən büsbüt qırılan bir xanımdır. Onun elmi elmi lədunnidir. Allah tərəfindən ona verilən elmdir. Onun elmi ilahi bir elmdir. O hər hansı bir məktəbi oxumayıb, müəllim görməyib. Onun müəllimi Allahdır, mələklərdir, Allahın rəsuludur. Allah deyir, "Alləmə Adəməl əsmâə kullaha." Allah Adəmə bütün elmləri öyrətdi. Həmin Adəm isə Əhl-i Beytin adına Allaha and verdi. Fətələqqa Adəm min Rabbi kəlimatin. Bəqərə surəsinin 37-ci ayəsində buyurur, Adəm Allahdan bəzi sözləri aldı. Bütün müsəlmanların möhtəbər mənbələrinə əsasən Adəm əleyhissalam Əhl-i Beyti Allaha and verdi. Dedi, bu adlara xatir məni bağışlayın. Xanım Zəhra salamullah aleyha elm mənbəyi idi. Elm onda lədunni idi. Xanımın kitabı vardır. Səhifələri vardır. Bu ayrı bir bəhsdir. Bunda heç bir şübhə yoxdur. Xanımın xütbəsinə biri baxsa, yəni onun fədək xütbəsinə təkcə əgər sən nəzər salsan, bir onu oxusan, görərsən ki, xanımın elmi nə dərəcədədir. Orada ictimai məsələlərdən danışır, siyasi məsələlər toxunur, mənəvi və digər məsələlər. 18 yaşında olan bir xanımın belə xütbə etməsi və prosesləri çoxlarının anlamadığı, başa düşmədiyi dərinliyi ilə belə açıqlaması göstərir ki, xanımın həm dil, danışıq qabiliyyəti bənzərsizdir, həm siyasi ictimai məsələləri dərindən təhlil etməsi misilsizdir, həm də onun şücaəti, cəsarəti, prosesləri öncədən görməsi və s.
cəhətləri xanımın tam fərqli bir qadın olduğunu sübut edir. İslamda elm çox önəmlidir. Allah Peyğəmbərimizin gəlişinin fəlsəfəsini açıqlayanda deyir: "Huvellezî ba'asa fil ummiyyin rasulan minhum yetlu aleyhim ayatihi ve yuzakkihim ve yuallimuhumul kitaba vel hikme." Peyğəmbərin behsətinin seçilməsinin səbəbi insanları təzkiyə etmək, islah etmək və onlara təlim verməkdir. Bizdə deyirlər, təlim və tərbiyədir. Yox, tərbiyə və təlimdir. Yuzakkihim və yuallimuhumul kitaba vel hikmə. Peyğəmbərin missiyası, vəzifəsi insanları əxlaqlandırmaq, islah etmək və onları təlimləndirməkdir. Adəm Peyğəmbər ilahi elmə sahibi idi. Allah deyir, mən öyrətmişəm Adəmə və alləmə Adəməl əsməə kullaha thumma arahlahum aləl mələikə fəqalə ənbiuni bə əsmə həuləyin kuntum sadiqin. Mələklər ki, deyirdi, biz xəlifəliyə layiqi, bizi Allah niyə xəlifə etmirsən? Dedi, Adəm bu elmlərə agahdır. Mən ona təlim vermişəm. Siz bu elmlərdən xəbərdarsınız? Qalu, subhanəkə, la ilmə lənə illə ma alləmtənə. Dedilər, Allahımız sən paksan. Bizə nə öyrədibsənsə biz onu bilirik. Dedi, onda səcdə eləyik. Bu elm Peyğəmbərimizə verilib. O elm gəlir Peyğəmbərlərdən, gəlib bizim Peyğəmbərimiz də Alləməkə mə ləm təkun tə'aləm. Sənə elə bir elm öyrətmişik ki, onu öyrənə bilməzsən. Çünki burada müəllim Allahdır. Bu bəşəri elmdir, bu ilahi bir elmdir. Bu elin daşıyıcısı, davamçısı Həzrət Əlidir. Peyğəmbər deyəndə ki, Allah deyəndə Peyğəmbərə elə bir elm vermişəm ki, onu təlim almaq, onu təhsil almaq mümkün deyildir. Çünki onu yalnız Allah verir. O elmin də qapısı kimdir? O ilahi elmi. Peyğəmbər deyir, ənə mədinətul ilm və aliyyun babuha. Mən elmi şəhəriyəm, əhli onun qapısıdır. Hansı şəhər? Hansı elmdən söhbət gedir? Peyğəmbərin elmi hansı elmidir? Bəşəri elmidir, ilahi elmidir. Kim desə bəşəri elmidir, o Peyğəmbərə iman gətirməyib. O Allah iman gətirməyib. Peyğəmbərin möcüzəsinin Allah tərəfindən nazil olmasının, göndərilməsinin bir dəlili də budur ki, o ümmi idi, dərs oxumayan idi. Savadsız yox, ümmi, yəni dərs oxumayan, təhsil almayan. Allah demir Quran-ı Kərimdə, "Vəllezî ba'asa fil ummiyyin." Dərs oxumayanlar, təhsil almayanlar içindən bu peyğəmbəri mən seçmişəm. Ba'sa sözü o yerdə işlədilir ki, orada sənin İntizarın yoxdur, amma o hadisə baş verir. Məsələn, bir ölü dirilər. Adam gözləmir ki bunu. Bu dirilərsə ona bəhsə deyərlər. Sən yeriş oxumlayıbsan, buğdanı səpibsən, orada buğda bitir. Orada bəhsə deməzlər, çünki təbiidir də. Allah bu şəraiti yaradıb. Bu şərait də mövcuddur, orada bitəcəkdir. Amma indi bu sən asfaltın üstündə, daşın kəsəyin üstündə buğdanı səp, orada buğda bitərsə, bu təəccüblüdür. Belə məqamlarda bu bəhsə sözü işlədilir. Allah deyir, savadsızlar, dərs oxumayanlar, daha dəqiqsi təhsil almayanlar içindən mən ba'asa fil ummiyyin rasulan minhum. Rasul seçmişəm. Peyğəmbərin peyğəmbərliyinə, onun risalətinin dəlillərindən biri də budur ki, o dərs oxumadan, təhsil almadan bu elmə yiyələnib. Yoxsa əgər sən desən onun elmi bəşəridir, hər şeyi kökündən vurubsan. Onlar ki, Peyğəmbəri inkar edirlər, deyirlər, yuallimhu bəşər.
Lisanullezî yulhidûne ileyh acemiyyun və hâzâ lisan arabiyyun mubin. Olar ki, deyirlər Peyğəmbərin müəllimi filan kəsdir. O deyir, əcəmdir. O heç ərəbdən, o elmlərdən xəbərsizdir. Onun xəbəri yoxdur elmlərdən. O hâzâ lisan arabiyyun mubin. Bu, açıq-aşkar ərəb dilidir. O elm ki, Peyğəmbərə verilib ilahi elm, o elm şəhərinin qapısı Həzrət Əlidir. Xanım Zəhradır. Peyğəmbərimiz deyəndə mən elmi şəhəriyəm, Əli qapısıdır. Yəni İmam Hüseyin də qapısıdır. İmam Həsən də qapısıdır. 12 imam qapısıdır. 14 məsum qapısıdır. Evə qapıdan girərlər də. Evə qonaq gəlib, pəncərədən girib. Qardaşım, sən əgər qonaq gəlmişdinsə, pəncərədən niyə giribsən? Niyyətin təmizdirsə, qapıdan girərlər də. Ayrı mövzudur. Elm məsələsi çox önəmli bir məsələdir. İndi onların elmi, Əhl-i Beytin elmi ilahidir. Onlar məktəb görməyiblər, müəllim görməyiblər. Onların müəllimi Allahdır. İmam Əli əleyhissalam Kumeylə deyir, Kumeyl, ehvez anni ma aqulu lək. Dediyimi yadında saxla. Ən-nəsu thələsə. İnsanlar 3 qismdir. Alimu Rabbaniyyun. Rəbbani alim. Rəbbani alim. Və mutaallimun alə səbilin nəcət. Nicat yolunda olan, təlim alan, tələbə, şagirddir. İkinci qism. İkinci qism insanlar nicat yolunda dərs oxuyanlardır. Özünü, camiyəni islah etmək üçün diz söküb alimdən elm oxuyanlardır. Elm öyrənənlərdir. Üçüncü qism insanlar isə və həməcun ri'a. Və həməcun ri'a çobansız sürüyə deyərlər. İndi ya çobansız sürüdür. Burada 2 məna verilib. Görürsünüz, yayda olur, milçəklər, ağcaqanadlar dəstə ilə belə gedirlər. Onlara da deyirlər. Bir dəstə gedir. Bizdə el arasında buna deyirlər, qara güruh. Bu adamların nə başı var, nə ağlı var, nə düşüncəsi var. Dəstə ilə o səmtə gedirlər, bu səmtə gedirlər, xəvaric kimi. Hacıvaya gedirlər, ya təəssüb təsiri altında düşərlər, ya pulun təsirinə düşərlər, ya digər amillərin təsirinin altında olur. Düşüncə adlı bir şey yoxdur bunlarda. İmam Əli əleyhissalam belə izah edir. Ətba'u kullu na'iqin yemilun ma'a kulli rihin. Bunlar hər bir qışqıranın dalıyca gedərlər. Ma'a kulli rihin lem yestadi'u bi nuril ilm. Külək hansı səmtə əsdi? Onlar da o səmtə gedəcək. O topa şəklində hərəkətdə olan ağcaqanadları küləklər istiqamətləndirir. Bu həməcun riya sel üstündə gedən o çör-çöpə də ağac qırıntılarına da deyilir. Görürsünüz, sel gəlir çaya. Rayon yerində olanlar daha yaxşı bilərlər. Öyle sel gəlib, bir uşaq vaxtı gedib baxır, görə, bir ağac aparır, bir çubuq aparır, bir çöpü aparır. O çöp ki, o ağac ki suyun üstündə gedir, birinci o bilmir hara gedir. İkinci öz ixtiyarı ilə getmir. Üçüncüsü onun kökü yoxdur. Dördüncüsü onun həyatı yoxdur. Hara gedir, bilmir hara gedir. Bu insanlar da hara gedirsən? Bilmir. Niyə gedirsən? Bilmir. Niyə özünü saxlamırsan, qorumursan? Bacarmıram. Ləm yəstədi'u bi nuri ilmi. Peyğəmbər də yanında olsa, onun nurundan istifadə edə bilməz. Çünki düşüncə yoxdur. Və ta'iha uzunun va'iya. Allah keçmişdə olan o ibrətamiz
hekayələri, hadisələri, dastanları Quranda nəql edir, deyir, onu ancaq qulağı olanlar saxlaya bilərlər. Və ta'iyyə, odunun, va'iyə, vi'a qaba deyirlər ərəb dilində. Əleyhissalamdan hədis və Peyğəmbərdən də deyir, İnnə hadihil qulub av'iyə, bu qəlblər də, qulaqlar da qaba bənzəyirlər. Fəxayruha av'aha, ən yaxşısı daha genişlisidir. O qulaqlar ki, sözü saxlaya bilirlər. Sana bir aşüzən verələr, deyərlər, indi buradan o başa suyu apar. Tök aşüzənə suyu, apar o başa. Sən ora gedincə o hamısı töküləcək yer. Bəziləri aşüzəndir. Onun o aşüzəninə Peyğəmbər də su töksə, elə o məsciddən çıxınca o töküləcək. Aradan gedəcək. Yox edilər Peyğəmbərin sağında, solunda. Quranda ayə var. Deyir, bu nə danışır? Vəzə tutla aleyhim əyatına vəllə mustakbira. Kəlləm yəsmahu. Kənnə fi udneyhi vaqra. Onlara ayə oxunanda elə bir eşitmirdilər. Sanki onların qulağı ağır eşitir. Vəllə mustakbira. Təkəbbür qoymur axı. Təkəbbür cəhalətdən qaynaqlanır. Təkəbbürün mənbəyi nadanlıqdır. Nəyə təkəbbür edirsən? Sən əvvəlin nütfə, axırın cifə. Həzrət Əleyhisselam buyurur. Əvvəlin nütfədir, axırın da leşdir. Ortada da nəcis daşıyırsan deyir. Nəyə təkəbbür edirsən? Alimun Rabbaniyyum. Bir dəstə insanlar Rəbbani alimlərdir. Hər alim yox, alim çoxdur. Alim bilənə deməzlər. Kompüterin bugün məlumatı adi insanlardan daha çoxdur. Minlərlə kitabı bugün kompüterə ya flash karta yükləmək olar. Vurarsan anında gətirir məlumatı. Fəzilətdir bu. Allah Quranda deyir, Məsəlul-ləzīnə hummilət-təvrata thumma lam yahmiluha kəməsəlil-himari yahmilu asfara. Kitabı bilib əməl eləməyənlər belində kitab daşıyan uzunluğa bənzəyir. İnnəmə yaxşallaha min ibadihil uləmə. Alimlər Allahdan xəşiyyət edir. Əgər xəşiyyət yoxdursa, o alim deyil, Quran nöqteyi nəzərindən. Biri Allaha söykənmirsə, Allaha görə danışmırsa, Allaha görə addım atmırsa, Allahı başının üstündə görmürsə, Azəməl xaliqu fi ənfusihim fəsəğura mədunəhum fi əyunihim. Nəhcül Bəlağa əleyhissalam buyurur müttəqin xütbəsində. Təqvalı insan ona deyərlər ki, Allah onların canında hər şeydən böyükdür. Azəməl xaliqu fi ənfusihim. Onların canında Allah hamıdan böyükdür. Allahu Əkbəri canı dildən deyir. Yoxsa Allah Əkbər deyib burada, amma pullu onun üçün daha qüdrətlidir. Vəzifəli daha imkanlıdır. Daha güclüdür. Yox, Allahu Əkbər. Allah onun nəzərində daha böyükdür. Fəssəğura mədunəhum fi əyunihim. Ondan başqa, Allahdan başqa kimi görürsə o kiçikdir onun nəzərində. Allahla müqayisədə. Özü ilə müqayisədə özünü hamıdan kiçik görür. Rəbbani alimlər. İkinci, nicat yolunda çalışan, elm əldə etməyə cəhd eləyən insanlar. İkinci dəstə budur. İki dəstə varımızdır. Üçüncü dəstə deyir, o topayla gəzən hörümçəyə, milçəyə, ağcaqana bənzəyir. Ağcaqanada bənzəyir. Ya da o sel üstündə gedən ağac, çör-çöpə. Sən ya alimsən, Rəbbani alimsən, ya da Rəbbani alimi ətəyindən yapışan möminsən, elm əhlisən. Kitab oxumaq lazımdır, Quran oxumaq lazımdır, elm oxumaq lazımdır, əhl-i beytlə tanış olmaq lazımdır. Allah Quranda buyurur, möcüzələr göstərmişəm. Quran başdan ayağa möcüzədir.
Musa Peyğəmbər Bəni İsrailə möcüzələr göstərdi. Vədə vermişdi ki, Fironun taxtını çevirəcək. Onun tacını onun tabutuna çevirəcək. Çevirdi ya yox. وَجَاوَزْنَا بِبَنِي إِسْرَائِيلَ الْبَحْرَ فَأَتَوْا عَلَى قَوْمٍ يَعْكُفُونَ عَلَى أَصْنَامٍ لَهُمْ. Böyük bir hadisə baş verib. Firon bir şəxs değildi. Bir sülalə idi. Bir nəsil idi. O gedirdi, bu gəlirdi hakimiyyətə. Bu gedirdi, o gəlirdi hakimiyyətə. O illərlə xalqlara, millətlərə hökmranlıq eləyən bir sülaləni, bir nəsli çevirib Hz. Musa aleyhisselam. Özdə müşahidə edirlər. Firon düşüb Nil çayına boğulur, bütün qoşunu da batdı, su qalxdı yuxarı, dayandı su. Biz qoşun Bəni İsrailləri Musanın ətrafdakilarını keçirtdik Nil çayından. Deyir, Firon arxadan gəlirdi, Musa Peyğəmbər qoşunu ilə birgə gəlirlər, Nil çayına satdılar. Qalə əshab Musa innələ mudrakun. Musanın əshabələri dedi ki, bizi dərk eləyəcəklər, bizi yaxalayacaqlar. Qalə kəllə, innə mə'yə Rabbi səyəhdi. Dedi, yox, Allah mənimlədir. Allah yol göstərir. Allah Musa Peyğəmbərə dedi ki, vur əsavı Nil çayına. وأوحينا إلى موسى أن يضرب بعصاك البحر فانفلق فكان كل فرق كالطود العظيم. Musa'ya dedi, əsavı vur Nil çayına vurdu, bölündü. Hər o bölünən hissədə bir dağa çevrildi. Kəttavdil azim. Bu möcüzədir də. Bundan böyük möcüzə keçdi. Və cavazna bi Bəni İsrailəl bahr. Keçirtmişik. Bu Bəni İsraillər bu çaydan. Onlar gəlib çaya girib keçmək istəyəndə göstəriş verdi, su hərəkət elədi, boğuldular orada. Fəətəv alə qavmin, yakufuna alə asnamin ləhum. Gəldilər bir qövmü gördülər burada, vitə istəriş edirlər. Qal ya Musa cəallənə ilahən, kəmə ləhum alihə. Dedilər, Musa, nə yaxşı bunların bütləri var, Allahları var. Bizə də bir bütlərdən hazırlayın da. Biz də vitə istəriş edirik. Bu möcüzəni görüblər. Siz deyib, xanım Zəhranı şəhid elədilər. Həzrət Əlinin qədrini bilmədilər. Bunu bizə Allah niyə deyir? İnsan ki cahil oldu, nadan oldu, o nə görürsə görsün, onun gözü açılmayacaq. Çünki şuuru yoxdur. Və ta'iyyaha odunun va'iyə. Qulağı olanlar bu həqiqəti dərk edir. Bunda baş düzəndir. Töküldü burada, oradan aradan gedir. Deyir, ya Musa, bunlar nə gözəl bütləri var. Bizim də bütümüz olaydı. Amma o gün ki Firon bütün məmləkətin peşəkar sehirbazlarını yığdı. Musa Peyğəmbərlə rəqabətə girdilər. Orada sehirbazlar nə dedilər? Qalə amənna bi Rabbil aləmin. Rabbi Musa və Harun. Dedilər, biz aləmləri Rəbbinə iman gətirdik. Musa və Harunun Allahına. Qalə Firon, əməntum ləv qəblən əzən ləkum. Mən sizə icazə vermədən siz ona iman gətirdiniz. Ləv qattannə eydiyəkum və arculakum. Sonra ləv səllibənləkum əcməin. Sizin ləv qattannə eydiyəkum və arculakum min xilafin. Özdə çarpaz sizin əl ayaqlarınızı kəsəcək. Sonra ləv səllibənləkum əcməin. Sizi dar ağızdan asacaq. Qalu la dair. İnnə ilə Rabbinə munqalibun. Dedilər, ev yoxdur. Heç yanı yoxdur. Biz Allaha sarı qaydırıq. Nə oldu? Bu sehirbazlar şəhadətə gedirlər. Bu bədbəxtlər möcüzəni gördülər orada. Nil çayından keçdilər, deyirlər, bizə büt hazırladı. Allahın Rasuluna deyirlər, büt şəkənə deyirlər, bizə büt hazırla. Bu boyda bütü qırıb, deyir, bizə büt düzəldi. Nə oldu? Bu
Sehirbazlar isə dedilər, biz şəhadətə hazırıq. Və şəhid oldular. Niyə? Fərq nədir? Niyə onlar şəhadətə hazır oldular? Şəhadətə getdilər, şəhid oldular. Bunlar yox. Çünki bunlar cahil idi. Bunlar sehirlə möcüzə arasında fərq qoya bildilər. Onlar peşəkar sehirbazlar idi. Onlar gördülər Musanın göstərdiyi bu möcüzə. Bu sehir deyil, bu möcüzədir. Fərq budur. Başa düşdülər. Allah Quranda deyir Musaya, qorxma. Musa qorxurdu. Əl-Əlisan Nəhçülbəğa da deyir ki, ləm yucis Musa xifətən ala nəfsihi. Musa özünə görə qorxmurdu. Bəl əşfəqə min duvalil dalal və qələbətil cühal. Hz. Musa ona görə qorxurdu ki, bu cahillər, bu nadanlar möcüzə ilə sehir arasında fərq qoymazlar. Bundan qorxurdu. Peyğəmbərimiz Qədir Xumda Həzrət Əlinin vilayətini elan etməkdə ona görə bu narahatlığı keçirirdi ki, bu nadan insanlar Həzrət Əli ilə digərlər arasında fərq görmürdülər. Fərqi bilirdilər, o fərqin əhəmiyyətini anlamırdılar. Fərqin əhəmiyyətinə agah deyildilər. Bu nə qədər əhəmiyyətlidir, ismət nə qədər əhəmiyyətlidir, ilahi elm nə qədər əhəmiyyətlidir. Görürsünüz, bəziləri Qur'anı dua üçün istəyir. Quran nə vaxt yadına düşür? Kət yerlərində, məsələn, rayon yerlərində inəyi süd vermir, təbii atır, bunun yadına düşür. Quran var, Allahın kitabı var, mən gedim bir dua yazım. Bunun yadına orada düşür. Ondan sonra inəyi yaxşı süd versə, təbii atmasa, Quran daha yadına düşməyəcək. O birisinin də Quran nə vaxt yadına düşür? Görür evində, məsələn, çörək yoxdur. Bu Quran oxumalıdır ki, məsələn, buna pul versinlər, uşağına çörək alsın. Belə-belə də mərhələ-mərhələ gəlir. Bəziləri də Həzrət Əliyə belə baxırdı, Peyğəmbərə də belə baxırdı. Salmanı, Əbu Zəri, Miqdadı az idi. Elm mühümdür. Amma hər elmdə yox, Rəbbani elm. Elmi ki, Allaha görə öyrənirsən. Allahın istədiyi alimdən əxs eləyirsən. Nə qədər bir alim var dünyada? Qur'anı Misirdə çox gözəl oxuyurlar. Nə qədər Quran oxuyanlar var, qarilər var. Amma gözlərin qabağında o Firon o balaları öldürür. Bu Quran oxuyanların neçə qismi də dindilər, danışdılar. Elm sənin gözünü açmalıdır. O da ilahi elmdir. Elmi gərək Allaha xatir öyrənəsən. Ya sən Rabbani alim olacaqsan, ya Rabbani alimin ətəyindən yapışarsan. Bəziləri ayağından yapışır. Ayağından yox, ətəyindən yapışmalısan. Ya da Allah eləməsin, o sel üstündə gedər çöp-çöplər kimi olacaqsan. Nə kökün var, nə hara gedirsən bilməyəcəksən, niyə gedirsən bilməyəcəksən. Bugün siz görürsünüz dünyada o cür namaz qılanlar, oruç tutanlar, həcc gedənlər çoxdur. Hara gedir, nə eləyir, kimin dalıyca gedir, kim də onu rəhbər, rəhbərin kim olursa olsun, zalim də olsun, mənim ardınca gedəcəm. Allah buna deyib ki, Allah bir dənə namazda deyir, qabaqda da ədalətli olmalıdır. Deyir, bu bir ümmətin rəhbəri kim olursa olsun, mənimlə itaat etməliyəm. Bu insan xanım Zəhra ilə digər xanımlar arasında fərq qoyar. Ona görə də Peyğəmbərimiz mübahilədə xanım Zəhranı gətirirdi. 6 ay təthir ayəsini xanım Zəhranın Həzrət Əlinin evinin qarşısında oxudu. Qapı ki, Seyyidimiz dedi, açıq qaldı. 6 ay dalbadal Peyğəmbərimiz təthir ayəsini sübh namazından sonra gəlib o qapıda oxuyurdu. Bəlkə bu cahil insanlar oyansınlar. Yox. Elm olmayanda, ilahi elm, o elmdə xəşiyyət olmalıdır, ilahi xavf olmalıdır, qorxu olmalıdır. O olmasa, insan imam öldürər, Peyğəmbər öldürər. Bəziləri deyir ki, Bəni İsraillər, bu Yahudilər uşaqları öldürürlər. Quran deyir, onlar Peyğəmbər öldürənlərdir. Peyğəmbəri öldürürlər. Bir yox, iki yox, yüzlərlə Peyğəmbər öldürürlər. Əlbəttə uşağı öldürər. Əlbəttə sən kimi, mən kimi insanın qanına susuyar. Bu məclislər
çox bərəkətli məclislərdir. Xanım Zəhranın şiəsi, Əlinin şiəsi gərək elm əhli ola, gərək Qur'an əhli ola, gərək kitab əhli ola. Əl-ləzīne yədkurunallaha qiyaman və qu'udan və alə cunubihim və yətəfəkkərun. Dəfələrlə bu ayəni oxumuşam. Allah deyir, İnnə fī xəlqis səmavati vəl-ard və ixtilafil leyli vəl-nəhar ləayətin ləulil əlbab. Yerin göyün xilqətində, gecənin gündüzün dəyişməsində ağıl sahibləri üçün nişanələr vardır. Kimdir ağıl sahibi? Hamı özünü ağıl sahibi bilir. Kimə desən, sənin malın, sərvətin azdır, narahat olmaz. Desən, ağlın azdır, narahat olacaq. Böyüyündən, kiçiyindən, nə bilim, qadından, kişindən asılı olmayaraq. Allah deyir, ağıl sahibi kimdir bilirsiniz? Əl-ləzīne yəzkurunallaha qiyaman və qu'udan və alə cunubihim və yətəfəkkərun. Ağıl sahibinin həm zikri var, həm də fikri var. Zikr qəlbin qidasıdır. Fikir isə ağlın qidasıdır. Sənin həm məscidin olmalıdır, həm də kitabxanan olmalıdır. Çünki fikir yeri xüsusilə kitabxanadır. Zikr yeri də məsciddir, Allahın evidir. Burada da elmdən deyirlər, amma sənin bir kitabxanan olmalıdır. Bir də səccadən olmalıdır. Zikirdən fikrə getməlisən, fikirdən zikrə getməlisən. Hətta Peyğəmbərimiz buyurur, əksəru ibadəti Əbu Zər ət-təfəkkür. Əbu Zərin ən çox ibadəti təfəkkürlə idi. Nə qədər mühüm məsələdir. İmam Əli əleyhissalam deyir ki, təfəkkürsüz ibadət dəyirman başına bağlanan, gözü bağlı olan o uzun qulağa bənzəyir. Keçmişdə uzun qulağı bağlayırdılar dəyirman daşına, ona hərəkətə gətirsin, fırlatsın. Bu yazıq heyvan nə qədər də uzun qulaq olsa, başa düşür də görür öz başına fırlandıram, fırlanmazdı, oturardı. Gözünə bir parça bağlayırdılar ki, bu hərəkət eləsin. Görməsin də elə bilir ki, yol gedirəm. İmam Əleyhisselam buyurur, hər kəsin ibadəti varsa, düşüncəsi yoxdursa, elmi yoxdursa, uzun qulağa bənzir ki, elə öz başına fırlanır, elə bilir ki, yol gedir. Cənnətə gedir bu. Gözünü açsalar, görür, ha, mən elə başıma fırlanıram ki. Elm göz deməkdir, bəsirət deməkdir. Bu elm Əhl-i Beyt məktəbindədir, Əhl-i Beyt yolundadır. Dünyəvi elmlər də Qur'an-ı Kərimdə bizə astronomiyadan, fizikadan, kimyadan, digər elmlərdən danışılır. Bunlar da elmdir. Bunlar da, bu elmə də biz yiyələnməliyik. Amma bu elmin içində ən üstünü mənəvi elmdir. Mənəvi elmə sahib olmayanlar bugün, görürsən, dünyanı atom bombası ilə təhdid edirlər. Və atom bombasını atıblar Yaponiyaya. Bunlar, çünki mənəvisiz insanlardır. Bunlar öldürərlər, qırarlar bu insanları. Ona görə Allah İqra surəsində, Ələq surəsində deyir, oxu, sonra deyir, axırda səcdə ilə. O elmin axırı səcdə ilə bitməlidir. Mənəviyyatla birgə olmalıdır. Elm, mənəviyyat da Quranda, Əhl-i Beytdə, bu məktəbdə də Allah bizi Əhl-i Beytdən, Qurandan ayrı salmasın. Allahım, sənə and verəm izzət və cəlalı. Əhl-i Beytin hörmətini, aqibətimizi, axirətimizi xeyirli eylə yinə. İmanımızı, ixlasımızı kamil eylə yinə. Bir an belə bizi nəfsimizin öhdəsinə buraxma yinə. Allahım, həbsdə olan ana bacılarımızı, qardaşlarımızı izzətlə azad eylə yinə. Dünya məzlumlarını Fələstində, İraqda, İranda, Livanda, Suriyada, Sudanda, digər ölkələrdə, Azərbaycanda zalimlar üzərində qalib eylə yinə. Allahım, sənə and verəm izzət və cəlal və Əhl-i Beytin hörmətinə. Xəstələrimizə, xüsusilə nəzərdə olan xəstələr Əhl-i Beyt əli ilə şəfa inayət eylə yinə. Alimlərimizin, müştəhidlərimizi, xüsusilə rəhbərimizi pənahında hifz eylə yinə. Bu amin deyən dillərin hörmətinə, dərgahıva qalxan bu əllərin hörmətinə, məclisə gələn ana bacılarımızın, qardaşlarımızın qəlbində hacətlər, istəklər vardır Allahım qəlblərdən. Sən agahsan, hacətlərini rəva eylə yinə. Allahım Qur'anın, Əhl-i Beytin hörmətinə, xanım Zəhranın məzlumiyyətinə, ağanın zuhurunu təcil eylə yinə. Esselamu aleykum və rəhmətullahi.